Başörgür 404'ün evi kanalının izleyicileri yeni bir video ile sizlerleyim. Bu videoda şeytanı aldanan şəxsin əhvalatını sizlerle bölüşeceğim. Videoya keçməzdən əvvəl kanala abunə olmağı unutmayın. Əvvəlcə bəzi izleyicilərə bir qeydi çatdırmaq istəyirəm. Bəzi insanlar şeytanla cini qarışdırırlar. Fəqət onlar ayrı-ayrı metafizik varlıqlardır. Cinlər insanların doğrudan beyninə, ağlına, düşüncə sisteminə nüfuz edə bilir və o yeri təsir altına ala bilirlər. Məsələn, qorxu, xəyal qurma, diskinmək, yuxuda yüksək yerdən düşmə və s. Şeytan isə fərqlidir. Şeytan yaradılış gərəyi qəlbə və inanc mərkəzinə nüfuz edir. Qəlbin yanında yer alan Lümmək şeytaniyə adlandırılan yerdə dalanı olaraq insanlara vəsvəsə verməkdədir. İnsanı ələ keçirməyə çalışır. Şeytan ən böyük düşmən olduğu halda lazım olduqda cinlərdən, xəbis ruhlarından, insi şeytanlardan istifadə edərək siliklərini bunlar vasitəsilə sərgiləyir və varlığını insanlarda unutdurmağa çalışır. Bu qəflət halından qurtulmaq üçün insanın inancı qüvvətli, düşüncə üfqü, aydın, təmiz qəlbli, hər bir insanla münasibətini yaxşılaşdırmalı, insanları həqiqəti aydın şəkildə başa salmalı və dünyada qonaq olduğunu daima unutmamalıdır. İndi isə keçək əhvalata. Çox qədim zamanlarda şeytan insanlar arasında öz sürəti ilə gəzirdi. Günlərin bir günü mümin insanlardan bir nəfər şeytanın yanına yaxınlaşaraq onu sınamaq istədi. Mümin olan şəxs şeytanla belə bir diyaloga girir. Ey şeytan, mən səni çox sevirəm, eyni ilə sənin kimi olmaq istəyirəm, nə edəcəyimi mənə söyləyə bilərsənmi? Deyərək söhbətə girişir. Lənətlənmiş şeytan bir ov tutduğunu görüncə dərhal qarşılıq verir. Ey əfrar içindəyəm. Bugünə qədər mənim kimi olmaq istəyən heç kimlə qarşılaşmadım. Sən necə də olub ki, bunu istəyirsən? Nə gözəl sənin halına, səni candan təbrik edirəm. Davamında isə şeytan, müminə onun kimi olmaq üçün edəcəyi şeyləri artıcılıqla deməyə başlayır. İlk öncə namazı tərk edəcəksən, ətrafındakı şəxslərin namaz qılmasını əngəlləyəcəksən və ya namazlarını gecikdirəcəksən, içki içəcəksən, zina edəcəksən. Hər bir canlıya zülm edəcəksən, sonra isə hər şeyə, əyriyə, doğruya, yalandan, doğrudan and içəcəksən. Deyərək, bütün günah işlərinin hamısını saymağa başlayır. Bütün bunları diqqətlə dinləyicəsinə görünən mümin şeytana belə bir cavab verir. Ey şeytan, mən namazımı heç vaxt tərk etmərəm. Heç vaxt elmi, nəinki yalandan, doğrudan, ümumiyyətlə anda övgəşdirməyəcəm deyərək söz verdim. Sözümdən məni heç kim döndərə bilməz. Bir anlıq şeytan gördü ki, qarşısındakı insan onun edəcəyi aldatma və ovlanma üsullarını öyrənmək üçün belə bir işə əl atıb, başına elə bir qaynar su töküldü və eləcə də yerində çaşıb qaldı. Bunun üzərində lənətlənmiş şeytan öz fikirlərini belə vurgulayır. Bugünə qədər heç kim məni tələyə salıb, insanları necə aldatdığımı məndən öyrənə bilməmişdi. Artıq bugündən belə öz sürətimlə insanlar arasında gəzməyəcəm və insanları aldatmaq metodlarımı heç kimə bəlli etməyəcəm. Deyərək and içdi. O an etibarilə artıq özü istəmədiyi təqdirdə heç bir insanın gözünə görünmədi. Əgər video xoşunuza gəldisə, bəyənməyi və hələ də kanala abunə deyilsəniz, abunə olmağınızı unutmayın.